Gəst hocamızın ikinci qonaqları, dəyərli qonaqlarını sizə təqdim etmək istəyirəm. Can Güdəndə ilk dəfədir ki, biz onunla həm söhbət olacağıq. Uzman klinik psixoloqumuz Narınç xanım Rüstəmova studiyamızın qonağıdır. Hoş gəlmişsiniz Narınç xanım və Psixologiya Elmi Tədqiqat İnstitutunun sədri, fəlsəfə üzrə fəlsəfə doktoru Elnur Rüstəmov. Hoş gəlmişsiniz Elnur. Hoş gününüz olsun. Təşəkkür edirəm. Biz öncədən dedik ki, Narınç xanımla ilk dəfədir Can Güdəndə danış ve vaxt itirmeden istedim sizin o değerli meseleyinizle, söhbətinizle başlayalım. Biz bugünleri uşaq ve yeni yetmelerde davranış pozuntularından danışacağız. Ümumiyyətlə, uşaqlarda davranış pozuntusu neden kaynaklanır? Ümumiyyətlə, çok güzel bir mövzudur. Həqiqətən də kifayət qədər bununla bağlı müraciətler çok gelir. Hatta bazen sevilen valideynler gəlində deyir ki, bunun atasının da davranış pozuntuları var. Bu genetikdir bunlarda. Əslində, genetik deyil davranış pozuntusu. Davranış pozuntusu uşağın öz hislerini yanlış şekilde ifade etme formasıdır. Yani bu onun bir istediği bir şey elde etme için kazanılmış yanlış verdişlerdir. Ve xüsusən də davranış pozuntuları uşaqlarda artık yerməyə, adımlamağa, ətrafı kəşf etmə dönemindən itibarən yavaş-yavaş başlayır. Yəni bu təxmini olarak davranış pozuntuları hətta 1 yaşdan yuxarı uşaqlarda da rast gəlinə bilir. Bəzən valideyn deyir ki, yəni 2 yaşında uşaqda nə davranış pozuntusu, bunu belə deyə bilərikmi? Bəli, deyə bilirik. Çünki uşaq böyüdükcə, əşyaları əlini uzatdıqca, məsələn biz deyirik ki, olmaz. Artıq o görür ki, mən ağlayanda həmin dəqiqə anam mənə stolun üstündə vermədiyi əşyanı mənə verməyə başladı. Deməli, mən daha səsimin gür yerinə salsam, daha çox qışqırsam, demək istədiyimi əldə eləyə biləcəm. Aha, yanlış bir vərdiş formalaşmağa başlayır. Və zaman keçdikcə, aylar ötdükcə, günlər ötdükcə, xüsusən də 3 yaşında şiddətlənmə dönemi deyirik. Biz ona 3 yaş sindromu. Bəzən isə uşaqlarda bu erken olarak 2 yaşında da başlayır. Egosentrik dönem dediğimiz mən mərkəzçiliyi dönemidir ki, bu dönem uşaqlar zaten çok kaprizleri olur. Bu dönem dünyanın mərkəzi özü bildiği için daha çok tez özündən çıxır, öz istediğini hayata geçirmeye çalışır, girdiği markette oyuncaklarda istiyor, yox sözünü anlayabilmir, oynayanda həmişe qalib olmak istiyor, görə bilməyəndə vurur, qırır, sındırır. Hatta ağır davranış pozuntuları gəlir ki, belə deyək də, altını isladan uşaqlar gəlir, özünü qusturan, boş qabları sındıran, ətrafına xərər getirir, hətta anasının saçları yolurdu, dişləyir, əlini cəmirir, başını yerə çırpır, uzanır yerə. Ana deyir, elə bir çırpır ki, mən əlimi tutmasam, başı yarıla bilər, zədə ala bilər və mən qorxuram. Onun üçün məcburam onun dediyinə tabi olum. Və zaman keçdikcə, yaxşı, anaya həmişə sual verirəm. Deyirəm, indi bugün oyuncaq istəyir səninlə. Sən onu ağladı, verdin. Yaxşı, bəs bunun irəli böyüyəndə, bunun maddi dəyəri artdıqca nə edəcəksən? Böyük bir şey istəyəndə nə edəcəksən? Və ya elə bir şey istəyəcək ki, sənin otdəsindən gələ bilməyəndə, o zaman iplər daha çox qopacaq. Və bu çox o zaman davranış pozuntularını 9-10 yaşınacan çox üstünə düşmürlər valideynlə. Amma əslində yanlışdır. Məsələn, Elnur müəllim də deyə bilər. Yeni etməlik dönəmində bu daha da şiddətlənir. Artıq bura uğurluqlar da əlavə olunur. Ciddi yalan danışmaqlar, zərərli vərdişlərə meyilli, gizli-gizli spirtli içki qəbul edən, enerji içkiləri qəbul edən dostlarıyla o çantalarına girib oğurluq edən, dərsdən qaçan. Artıq bunun belə deyək, bu kapsamı böyüdükcə onun öhdəsindən gəlmək çox çətin olur. Amma onu balaca oyuncaq vaxtından bu davranış pozuntularını korreksiya eləsələr, bu uşaqlar çünki məktəbdə də uyum sağlamaqda çətinlik çəkirlər və xüsusən də hiperaktivlər arasında davranış pozuntusu çox görürük. Bəzən bunu biz dəcəllik bilib keçirik, amma bu dəcəllik deyil, bu bir sindromdur və bu impulsivlik hislərini idarə edə bilməmə, kontrol problemi bir xəstəlikdir belə deyə. Yəni bu insanlar özünü idarə edə bilmir, bu uşaqlar özünü idarə edə bilmir və ağlına gələn hər şeyi istəyirlər. Və təbii ki, hiperaktiv uşaqlarda bu istəklərin kontrol edə bilmədiyinə görə də çox zaman davranış pozuntuları olur. Məktəb dönəmində, xüsusən baxın, indi məktəb dönəmində ən çox müraciətlər onandır, dərsdə oturmur, sözə baxmır, uşaqları incidir, durur, otaqda gəzir. Bu şəkildə şiddətli şikayətlərlə müraciətlər var. Amma yeni etməli dönəmi dəhşətdir. Təşəkkür edirəm. Onu Elnur müəllim daha ətraflı deyər.